Göygöl rayonu ərazisində fəaliyyət göstərən meteoroloji Doppler edilokatorundan izlənilən atmosfer proseslərinə əsasən 7 oktyabr saat 10 radələrində 250 kilometrlik radiuslu ərazidə dəyişkən buludlu, əsasən yağmursuz hava şəraiti müşahidə olunur. Radar məlumatlarına əsasən qərb ərazilərində mülayim şərq küləyi izlənilir. Radarın proqnostik məhsullarına əsasən, yaxın 2 saat ərzində Göygöl rayonunda fəaliyyət göstərən radardan 250 kilometrlik məsafədəki rayonlarda dəyişkən buludlu, əsasən yağmursuz hava şəraitinin davam edəcəyi, lakin bəzi yüksək dağlıq və dağətəy ərazilərdə arabir qısa müddətli zəif yağıntılı olacağı proqnozlaşdırılır.